onlarda dejavu yaşadım. Pəncərədəki qadın adlı bir filmin treylerinə baxdım və 4 il əvvəl baş vermiş hadisələr eyni ardıcıllıqla təkrarlandı. -1 -1. Don't go looking into other people's houses. You don't like what you see. Treylerin sonunda məlum oldu ki, film eyni adlı əsər əsasında ekranlaşdırılıb. Mən də triller həvəskarı kimi dedim ki, film ekranlara çıxmadan öncə əsəri oxuyum. Oxuduqdan sonra mənə çatdı ki, 4 il öncə də Qatardakı qız əsərini eyni ardıcıllıqla mütaliə etmişdim. Əvvəlcə treyleri görmüşdüm, sonra əsər e, filmin əsər əsasında ekranlaşdırıldığını öyrənmişdim, sonra əsəri oxumuşdum, daha sonra filmi izləmişdim. Bütün bunlar azmış kimi, iki əsərin sujet xəttində, obrazlarda Baş verən hadisələri də o qədər oxşar cəhətlər var idi ki, itinə tök. Ona görə qərara gəldim ki, bu iki əsəri müqayisəli təhlil edim, müxtəlif kateqoriyalar üzrə qiymətləndirim və iki pis arasından yaxşını seçim. Əvvəlcə sujetləri barədə kiçik məlumat verim. Pəncərədəki qadın əsərində hadisələr Amerikada cərəyan edir. Uşaq psixoloğu Anna Fox aqorofobiyadan əziyyət çəkir, yəni açıq məkanlardan qorxur evindən çıxmır, daha doğrusu çıxa bilmir. Başını qatmaq üçün, vaxt öldürmək üçün binoklu ilə qonşularını güdür. Və günlərin bir günü qarşı binadakı mənzildə qətl hadisəsinə şahid olur. Qatardakı qız əsərində isə Rachel adlı bir qadın hər gün guya işə gedir. Niya güyə çünki qeyri-adekvat davranışına görə işdən qovulub, amma utandığımdan bunu ev yoldaşına etiraf etməyə qorxur. Odur ki, hər gün işə getdiyini söyləyib evdən çıxır. Qatarın keçdiyi yolda keçmiş əri yeni ailəsi ilə yaşayır. Ancaq Rachelı keçmiş əri deyil, qonşuluqdakı cütlük maraqlandırır. O hətta dedə qorquduluq edib cütliyə add da qoyur. Qadına Jess, kişiyə Jason deyir. Və günlərin bir günü Rachel həmin evin həyatında qəribə hadisəyə şahid olur ərtəsi gün Jess itkin düşür. Sujet xəttindəki oxşarlılıq göz deşir. Söhbət təkcə pəncərə şüşəsindən hər hansı bir qəribə hadisəyə şahidlik etməkdən getmir. Burada həmçinin şahid xarakteristikası da böyük rol oynayır. Deməli hər iki qadın, Anna Fox da Rachel də alkogalizmdən əziyyət çəkir. Hər ikisi ailəsini, yaxınlarını, işini itirib, dərin depressiyaya düşüb, çarayını içkidə tapanlardandır. Müəlliflər sujeti eyni bədii gedişin Etibarsız şahid ifadəsinin üzərində qurublar. Cinayət hadisəsini şahid olan şəxslərə təhlükəsizlik orqanlarının əməkdaşları inanmamalıdır. Niyə? Çünki hər ikisi əy yaşlı, hər ikisinin psixoloji problemləri var. Müqayisədə Anna Foxun vəziyyəti daha inandırıcı gəldi. Çünki onun depressiyasına, özünə qapılmasına, fobiyasına böyük bir travma səbəb olmuşdu. Amara Ritel xanım sırf iradəsizliyi və sadəlöflüyünün qurbanı olmuşdu. Pəncərədəki qadın əsərində baş qəhrəmanın daha inandırıcı olmasını iki şeylə izah edə bilərəm. Birincisi müəllif özü də eyni psixoloji çətinlikdən keçib, ikincisi kitabı karantin dövründə oxudum və çölə çıxa bilməməyin nə demək olduğunu ilimə qədər hiss etdim. Əminliklə deyə bilərəm ki, mən də ötən illəri Anna Fox kimi keçirmişəm, amma bir fərqim var idi ondan qoşuları qıtmaya binoklumu yox idi. Elə yaxşı da ki yox idi. Müəlliflərə gəldikdə, Qatardakı qız əsərinin Pola Hawkins, pəncərədəki qadın əsərinin isə AJ Finn yazıb. Hər iki əsər müəlliflərin debüt əsərləridir. Pola Hawkins Britaniyalıdır, AJ Finn isə Amerikalı. Hər ikisi Oxford məzunudur. Hawkins uzun müddət Times qəzetində jurnalist kimi fəaliyyət göstərib. Amy Silver təxəllüsü ilə romantik komediyalar yazır. Məs bu cəhətdən də müəlliflər arasında oxşarlılıq var. Belə ki, AG Finn də Daniel Mallory adlı yazçının ədəbi təxəllüsüdür. Yarattığı obraz kimi Mallory-nin də psixoloji problemləri olub. Belə ki, o 2-ci dərəcəli bipolar pozuntudan əziyyət çəkib və uzun müddət həmin xəstəliklə mübarizə aparıb. Hətta utandığı üçün həmkarlarından, dostlarından uzun müddət yalan danışıb və xərçəng xəstəliyinə müalicə aldığını söyləyib isluq və dil kateqoriyası üzrə müqayisə etsək, pəncərədəki qadın əsəri birinci şəxsin təkində verilib. Qatardakı qızda isə hadisələr 3 qadının dili ilə nəql edilir. Bu baxımdan ikinci variantı daha çox bəyənirəm. Eyni hadisələrə müxtəlif bucaqlardan baxmaq xoşuma gəlir. Digər ki, Paula Hawkins 3 qadını da eyni cür danışdırır. Elə bil eyni adamdır, sadəcə adları dəyişib. Yaqın oda şəxsiyyət üçləşməsindən əziyyət çəkirmiş. İntriqa münaqişə kateqoriyası üzrə qiymətləndirmədə yenə pəncərədəki qadın əsəri qalib çıxır. Qatardakı qızda Rachelın qatar pəncərəsindən hadisələri müşahidə etməsi əvvəlcə çox maraqlı gəlirdi. Lakin sonra müəllif məsələni acı bağırsaq kimi uzatdı. Bütün səhmiyyətini itirdi, artıq ortalara doğru Rachel karton bir obrazı çevrilmişdi. Cəhdləri, hərəkətləri, atdığı addımlar inandırıcı gəlmirdi. Görmüşük ki, əyyaş içkisini içib divanda yıxılıb yatır. Amma o Rachel mis marplox edirdi. Anna Foxun hekayəsində detektiv Xat daha yaxşı təsvir edilib. Şəxsən mən cinayətkarı çox gec ayırd etdim. Heç söhbət cinayətkarın ifşa edilməsindən də getmir. Bu əsərin əvvəlində də aş verə bilər, lakin mətnin altı yaxşı drama ilə, yaxşı psixoloji trillerlə doldurula bilərdi. Bu da Rachel xanımın hekayəsində yox idi. Anna Fox daha canlı obraz idi. İtkilərinə, düşdüyü vəziyyətə rəğmən içindəki mübarizə eşki ölməmişdi. Kömək etmək istəyinə psixoloq peşəssi ilə bəhanə gətirmək olurdu. Rachel bu baxımdan Fox-u uduzurdu. Digər ki, Pəncərədəki qadın əsərində də cinayətkarın motivi inandırıcı gəlmədi. Biraz uydurma təsiri başladı. Hər kəsini yığıb sürüdükdükdən sonra bir müsbət məqamı qeyd etməliyəm. Pəncərədəki qadın əsərini Alfred Hitchcock yaradıcılığına yaxşı nəzəri hesab etmək olar. Əsərin ümumi sujeti Hitchcockun Arxa pəncərə filminin sujetinə bənzəyir. Orada da ayağı qırıldığı və gipsə salındığı üçün evdən çölə çıxa bilməyən fotoqraf qarşı binada cinayət hadisəsinə şahid olur. Lakin yenə polislər ona inanmır. Mə fotoqraf öz araşdırması ilə başlayır. İkincisi, pəncərədəki qadın əsərində Anna Fox bütün əsərin boyu ağ-qara nuar filmləri izləyir və həmin filmlərin arasında Alfred Hitchcockun filmləri üstünlük təşkil edir. Hitchcock həvəskarı deyiləm, amma 1-2 serialın çıxmaq şərtilə bütün filmoqrafiyasını izləmişəm. Əsərdəki replikaların hansı filmdən olduğunu təyin edəndə elə bilərdim ki TGDKA imtahanında, qəbul imtahanında fizikadan 25 sualdan 25-ə də cavab vermişəm və hamısı da düz çıxıb. Uzun sözün qısası. Dəyərləndirmədən sonra EF-in pəncərədəki qadın əsəri 1 bal fərqlə qalib çıxır. Amma yenə də heç birinin oxumağa dəyməs